Salam, hörmətli dinləyici. Biz bu gün dərsimizdə materialın istehsalına verilməsini keçirik. Material və materialın istehsalına verilməsi. Burada da materialı kənara ver. Yəni artıq bu. Yəni sizə aydındır nə tərdir? Materialın istehsalına verilməsi. Burada belə bir pəncərə bizim üçün açılır. Deməli, ambarı seçirik. Hansı ambardan verir? Tarix. Bizdə həminki tarixi qalsın. Burada deyirik, bizdə xərcə silir. Yəni, 20-yə, 25-yə, 26-yə, 23-yə. Baxırsınız, hansı xərcə silir. Mən siləm 20-yə. Enter. Məhsul istehsalıdır məndə. Enter. Burada bunları düzgün yazın xərc maddələrini. Çünki il axırında mənfəətə görə çətini çəkməz. Material məsrəfləridir. Sonra gəlir material. İndi mən enter vurdum düşdü bura və yaxud da seçimi vuram. Mismar. Tutalım mismardan. Burada mən də fikir verim. Quş qoymuşam. Yəni ki, qalıq göstərir ki, nə qədər qalıq. Olsun 1. Mismar 1. Düşdü bura. Aha, fikir verin, burada boş qaldı. Bunu boş saxlamaq lazımdır. Gəlin, bunu pozum. Buradan düzəldim. Aha, mismar 1. Çünki əgər belənci boş yer qalarsa, boş. Onda bunu OK vurduqda dokument keçməyəcək. Boş yer heç vaxt saxlamaq lazımdır. 1 kilo mismar verdim. İstehsala bir də ki, verim boyan. 2, tutam ki, 2. Aha, 2. Qoy 2. Göstərir, tələb olunub, bıraxılıb. Yəni, burada sayın göstərir. Tələb olunub, yəni bir dənə, iki dənə vardır. Deməli, biz bunları vermişik. OK vuram. Provesti, bəli. Provodkasına baxırıq. Bu ikinci, dördüncü provodkadır. Əsas bunlardır. Yəni, bu xərcə silir. Dərsimiz sona çatdı. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərə çatdı.